Torpaqlarımızın işğaldan tam azad olunması, Azərbaycan ordusunun qələbəsi münasibətilə dünən gecədən etibarən ölkə ərazisində bayram abu havası hökm sürür. Vətəndaşlarımız milli musiqilərimizin sədaları altında istər minik vasitələri ilə, istərsə də piyada əllərində Azərbaycan və Türk bayraqları ilə birlikdə qələbə gününü qeyd edərək qələbə yürüşü keçirir. Vətəndaşlarımız açılışı Azərbaycan dövlət himnini birlikdə səsləndirməklə başlayıblar. Kanal 13 olaraq həmin görüntüləri sizlərə təqdim edirik.